Əvvəla, ən əvvəl mən salam verirəm hamıya, hər kəsə, məni dinləyənlərə. Və mən bugün bir xanım haqqında danışmaq istəyirəm. O xanımı mən bəlkə də 15-16 ildir tanıyıram, Moskvadan tanıyıram, Gülsüm Adil qızı. O vaxt Moskvada Gülsüm Adil qızı Azərbaycan Diaspora qəzetində işləyirdi. Mən də ara sıra o qəzetə gedirdim. Şeirlərimi aparırdım. Gülsüm xanımla mənim tanışlığım belədir. Elə həmin qəzetdə də 2005-ci ildə mənim bir şeirim dərc olunmuşdu. Şeirin adı belə idi: Düşmən tapdağında o tutan laçının. Gülsüm xanım da mənim haqqımda çox sözlər yazmışdı. Bax, Gülsüm xanımı mən o vaxtdan tanıyıram. Gülsüm xanım o Gülsüm xanımdır ki, 28 adlı kitabın müəllifidir. O kitabların da hamısı şəhidlərdən, birinci vətən müharibi, Qarabağ müharibəsindən, 44 günlük müharibədən, ikinci vətən müharibəsindən, Qarabağ müharibəsindən Gülsüm xanım yazıb. Hamısı şəhidlərdən yazılıb o kitablar. Bu kitabları yazmaq o qədər də, belə dildə desə, 28 adda deyəndə bu biraz asan gəlir. Çünki bunu dildə deyirik. Amma o 28 adda kitabı ərsəyə gətirmək, o şəhidlərin ailələrini gedib axtarmaq, onlar haqqında material toplamaq, söz toplamaq, kitab yazmaq, bu sizə deyərdim ki, ən keşməkeşli yollardan keçib Gülsüm xanım. Ən çətin yollardan keçib, bax, bu kitabları ərsəyə gətirib. Bu Gülsüm xanımın İki kitabı da axırıncı, bax, bu son həftələr 10 gün ərzində Gülsüm xanımın axırıncı iki kitabıdır. Bunlar da şəhidlərdən yazılıb. Bu şəhidlər haqqında yazılan kitabların hər sətri, hər sözü tarixə həkk olunub. Gülsüm xanım tarixdə düşdü əbədi, o tarixə həkk olundu, yadlarda, yaddaşlarda qaldı. Bəlkə də mənim kimi adamlar elə ömrünün sonuna qədər yaşayacaq. Çünki əgər mənim heç bir xalq üçün, vətən üçün heç bir fəaliyyətim olmayıbsa, elə mən öldüm, qutardım, elə buradadır. Amma Gülsüm xanım kimi adamlara, və bu kitaba sponsorluq eləyən, bu kitabı maliyyələşdirən Xanolan bəy və Hacı Seyran bəy kimi adamlar, ömürlük, əbədi, bəlkə də milyon illər boyu onların adları çəkiləcək. Bu üç nəfərin, bax, bu kitabları maliyyələşdirən, əziyyət çəkən, yazanı Gülsüm xanımdır. Maliyyələşdirən, bax, bu iki bəydir. Xanoğlan bəy, bir də Hacı Seyran bəy. Sağ olsun onları ki, el üçün, vətən üçün, bax, belə yadigarlar qoyurlar, milyon illər, min illər boyu bunların adları tarixə həkk olundu. Bu o qədər də asan iş deyil. Asan iş deyil ki, xalq üçün, vətən üçün bu boyda əziyyət çəkəsən. Gülsüm xanımın fəaliyyətindən çox danışardım, Valla, bəlkə də Gülsüm xanımın fəaliyyətindən çox danışardım. Heç bu neçə səhifəlik, 10 səhifəlik qəzetdə də yer olmazdı. Bəlkə də bu kitabda da yer olmazdı. Mən o qədər bu Gülsüm xanımı tanıyana, bunun o qədər fəaliyyətlərini, o qədər keşməti keşli çətin yollarını görmüşəm ki, bunlardan ki, Gülsüm xanım alnı açıq, üzü ağ çıxıb, şəhidlərimizin ruhunu şad eləyir. Elə bir onların ruhunda güclü, nurlu çıraq yandırır, güclü ocaq yandırır. Çünki belə bir məsəl var, deyir, şəhidlər ölməz, vətən bölünməz. Necə şəhidlər ölməz, vətən bölünməz? Elə bu kitabları ərsəyə gətirənlər də ölməyəcək, heç vaxt yaddan çıxmayacaqlar, həmişə anılacaqlar. Mən Gülsüm xanım haqqında çox danışardım, amma vaxtınızı almaq istəmirəm. Mənim Gülsüm xanım haqqında da çox sözlərim var. Gülsüm xanımı, xanım eşidəndə ki, Gülsüm xanım bizə gəlir. Mən həm çox sevinirəm ona görə ki, biz qələm əhliyik, o məni başa düşür, mən onu başa düşürəm. Həm çox sevinirəm, həm də biraz çətinlik qarşısında qalıram. Sual verə bilərsiniz, o nə çətinlikdir? Çünki Gülsüm xanımın, o deyir, o, bax, yediyi bir xurma qədər, məsələn, Gülsüm xanım həmi ziyansız qonaqdır, həm əziyyətsiz qonaqdır, həm saf, həm təmiz qonaqdır. Gülsüm xanım hər təamları yemir.
Məsələn, Gülsüm xanım ət yemir, toyuq yemir, balıq yemir, yumurta yemir. Mən Gülsüm xanım gələndə düşünürəm, ay Allah, bəs bu təamları yeməyən insana mən necə qulluq eləyim? Necə eləyim ki, Gülsüm xanıma mən qulluq eləyə bilim? Amma Gülsüm xanım o qədər də yemək düşkünü deyil. Və mən Gülsüm xanım haqqında bir şeir yazmışam. Şeirin adı belədir. Yeməklə aram yoxdur. Dedin qonaq gəlirəm. Dedim bişirim nəsə. Qonşunu harayladım, xoruz beçəni kəsə. Bilirəm meylin yoxdur toyğa, balığa, ətə. Göy göyərti doğradım, dedim bişirim çətə. Dedin xəngəl yeyərdim, olmasaydı qarası. Dedim de görüm bunun xəngəl oldu harası. Əziyyət çəkib mənə bişirməginin toyu. Doğanı yeyəcəm, isti yox, soyuq soyuq. Kükü bişirim sənə, yox yox yumurtası var. Göy qutabı yiyərdim, içində olsaydı nar. Yaxınıma gətirmə, dolma, küftə bozbaşı. Xoşlayıram düğünü, yiyərəm əssiz aşı. Camış qatığı necə, əlbəttə ki yiyərəm. Yumurta versən mənə, düşmənimdir deyərəm. Yiyərdim nuş canla, əssiz kələm dolmasın. Kələm borşu yerdim, içində ət olmasın. Bəlkə güc gəlir ona göydəki mələklərdən, bu səbəbdən imtina eləyir yeməklərdən. Maşallah, az yesə də Gülsüm xanım gümrahdır. Onu belə saxlayan bəlkə də qibləgahdır. Bu xanımın yeməyinə mat qalmışam mən özüm. Mən belə az yesəydim, bəlkə doymazdı gözüm. Hardandır bu xanımda bu qədər zəka, ağıl, həqiqətdir sözlərim, deyil əfsanə nağıl. Vallah, necə ki deyirəm, burada əfsanə nağıl deyil. Gülsüm xanım haqqında dediyim sözlərin hamısı doğrudur. Gülsüm xanım təmiz yeyişdi, təmiz oturuşdu, ağıllı, zəkalı, güclü bir xanımdır. Bu güclü xanım ona görə deyirəm ki, bəlkə də başqaları, na güclü desəm, biraz təcrüblü çıxar, çünki mən Gülsüm xanımı tanıyıram. Gülsüm xanımın ağlına güclü deyirəm, zəkasına güclü deyirəm. Başqası bəlkə də bu dərəcəyə, bu mərtəbəyə qillət bilə başqasının hesabına çıxa bilərdi. Amma Gülsüm xanım öz ağlının, öz kəmalının, öz düşüncəsinin sayəsində bu yolu tutub, pillə-pillə qalxıb və Gülsüm xanımı mən arzulayıram. Uğurun ən yüksək mərtəbəsini arzulayıram. Və olacaqdır da. Çünki Gülsüm xanım öz yolunu tapıb, öz izini tapıb, öz ağlı ilə, öz düşüncəsi ilə, öz kəmalı ilə bu yolu tutub, milyon il Gülsüm xanım tək yolundu tarixə. Elə bu ona bəsdir də. Bundan artıq nə ola bilərdi?